Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir. Bu günləri sizə Artpark yaşayış kompleksinin arxa hissəsində həyəti belə geniş iki otaq çəkdi, təqdim edirəm. Şəxsi evdir, təmir olunub satışa çıxır. Kürsüsü var, pilləkəni də bax belə bir kafellə yığılacaq. Xırdalıda demək olar belə həyəti geniş, iki otaq retki düşür. Daxil olaq evin içərisinə. Solda sanitar qovşağı yerləşir. Bütün avadanlıqları quraşdırılacaq, quraşdırılıb daha doğrusu. Burada sağda mətbəxdir. Belə bir mətbəxi var. Burada zaldır. Geniş bir zaldır. Həqiqətən gözəl evdir. Gözəl də remont eləyiblər. Görürsən, televizor altı yığılıb stand kimi. Evimizin sənəti qiymətləndirmə bələdiyyədir. Burada isə yataq otağıdır, geniş bir yataq otağıdır. İşıq yandırmadan çəkiliş verilən mən. Yəni, hava da biraz tutqundur. İşıqlar sönüb. Evimizin qiyməti 45 min manatdır. Kim istəsə əlaqə saxlayıb aşağıdan nömrəni qeyd edəcəyik, zəng eləyib əlaqə saxlaya bilər. Sağ olun, Allah'a emanet.